Hər dəfə oxuduğum xütbələrdə bir müsəlman olaraq öncə öz nəfsimə, sonra da siz dəyərli qardaşlarıma Qur'an-ı Kərimdən, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sünnəsindən və əhəmiyyətli bildiyim misallardan getirərək bilgilərimi sizlərlə bölüşməyə çalışıram. Bunların içərisində saatlarla alnınızı səcdən qaldırmayın demirəm, çünki özüm də bunu etmirəm. Və yaxud da malınızın yarısından çoxunu sədəqə verin demirəm, çünki özüm də bunu etmirəm. Rəbbimiz ayədə nə buyurur? Limə təqulunə mə lə təf'alun. Nə üçün etməyəcəyiniz şeyləri söyləyirsiniz? Lakin ilahi rəhmətdən daha faydalı istifadə edə bilək deyə səylərimizi birgə artıraq deməyə çalışıram. Məsələn, mübarək Ramazan ayına daxil olmuşuq. Əvvəli rəhmət, ortası məğfirət, sonu isə günahlardan bağışlanma, cəhənnəmdən qurtuluş olan bir ayda əgər küsüllər varsa, qəlbimizdə incikliklər varsa, bunu aradan qaldırmağa çalışaq. Zədələnmiş qohumluq, qardaşlıq bağlarını bərpa etməyə çalışaq. Yaraları saracaq addımlar atmağa çalışaq. Əgər dəyərli qardaşlar, biz mərhəməti həyatımızın mərkəzinə qoymasaq, ilahi mərhəmətdən istifadə edə bilmərik. Mərhəmət incitməməkdir və başqasının halına yanmaqdır. Öncə incitməmək gəlir. İncinməyən bir qəlbə sahib olmaq üçün isə həssas bir qəlbə sahib olmağımız lazımdır. Çətinləşdirməyən, asanlaşdıran bir düşüncəyə sahib olmağımız lazımdır. İslami təlim-tərbiyənin mərkəzində mərhəmət dayanır. Əgər o təlim-tərbiyənin mərkəzində mərhəmət yoxdursa, o təlim-tərbiyədə demək, o təlim-tərbiyədə İslamdan söhbət gedə bilməz. Çünki bir çox Quran məclislərini görürük. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin hədislərini mütaliə edirlər. Lakin o məclislərdə bəzən kobud insanlara rast gəlirik. Baxmayaraq ki, bu ocaqlarda, bu tərbiyə ocaqlarında yetişirlər, amma ki, hərəkətlərində, davranışlarında İslamı olmayan bir çox hərəkətlər görürük. Çünki bu təlim-tərbiyənin əsasında mərhəmət yoxdur. Baxın, Allah Teala Qur'an-ı Kərimdə hər bir surənin əvvəlinə Bismillahirrahmanirrahim qoyur. Yəni, rəhimli və mərhəmətli Allahın adıyla. Allah bir sözə başlayacaq, bir hadisəni izah edəcək, orada rəhimli və mərhəmətli adını zikr edir. Peyğəmbərini göndərir, İnnə ərsəlnəkə rəhmətən lil aləmin. Biz səni aləmlərə rəhmət olaraq göndərdik buyurur. Həqiqətən də Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin 23 illik mücadilə dolu həyatına baxsaq, mərhəmətin hansı səviyyədə olduğunu yaxşı görərik. Çünki bu çox önəmli, dəyərli qardaşlar. Rasulullah sallallahu aleyhi və səlləm həyatımın heç bir mərhələsi, elə bir mərhələsi yoxdur ki, orada mərhəməti bir kənara qoysun, nəfsini önə çəksin. Məsələn, biri bizə desə ki, elə olmadığımız halda sən fırıldaqçısan, sən başqasının haqqına girirsən, saxtakarsan və s. Belə desə, bizim ona reaksiyamız necə olar? Gəlin görün, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem belə bir situasiyada necə bir cavab vermişdi? Bir gün bir məclisdə ikən bir Yəhudi o məclisə daxil olur və deyir ki, ey Əbdülmüttəlib oğulları, Peyğəmbərimizi nəzərdə tutaraq, siz borcu ödəməkdə nə qədər saxtakarsınız? Bunu eşidən səhabə çox narahat olur, ona hücum çəkmək istəyir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, ona toxunmayın, o doğru söyləyir. Həqiqətən də mənim ona borcum var. Ey Ömər, geç filən ənsardan borc al və mənim borcumu ödə deyir. Həzrət Ömər radiyallahu anhla o Zeyd adlı Yahudi yol gedərkən Zeyd ona deyir ki, ya Ömər, bizim mənbələrdə bir Peyğəmbərin mərhəmətli, şəfqətli, helim sahibi olduğunu bilirik. O, heç bir zaman cahillərin cahilliklərinə uyub, mərhəməti əsla tərk etməz. Odur ki, mən borcun vaxtı onsuz da gəlmədiyi bir vaxtda mən borcu ondan niyə istəyim ki? Mən bunu öyrənməyə çalışırdım və orada da iman edir, şəhadət gətirir. Əgər Peyğəmbərimiz sallallahu aleyhi ve sellem ona belə bir münasibət bəsləməsəydi, əlbəttə ki, hal tamam başqa cür olardı.
Eyni hal bizim də qarşılaşdığımız hallardan biridir. Amma belə hallarda bizə elə şeylər deyilərsə, sən fitnəkarsan, sən saxtakarsan deyilərsə, əlbəttə ki, başda öz nəfsimə söyləyirəm, insan istər-istəməz qəzəblənir və qarşı tərəfə cavab verməyə çalışır. Amma dəyərli qardaşlar, bu Ramazan ayı bizlər üçün bu duyğularımızın qabardığı bir ayı olmalıdır və bu duyğularımızı daha da kök salmağa çalışmalıyıq ki, digər aylarda, çünki Peyğəmbərimiz bizim üçün nədir? Usvatun hasenə. Quranda Allah buyurur, ən gözəl nümunədir. Biz onun həyatını həyatımıza tətbiq etməsək, bunlar sadəcə bir sözdən ibarət olacaq. Gəlin Rasulullah sallallahu aleyhi və səlləmin Ənəs radiyallahu anha qarşı etdiyi münasibətdən danışaq. Ənəs bin Malik radiyallahu anh Allah Rasulunun yanında bir 10 il qalır və özü deyir ki, mən Peyğəmbərin xidmətində 10 il oldum və onun yanında nələr etdim, nələr. Yəni Peyğəmbəri çox incitmişəm deyir. Amma o bir dəfə də olsun mənə nə üçün bunu etdin, nə üçün bunu etmədin deməmişdi. Hətta bir dəfə məni bir iş dalıcan göndərdi, üstündən xeyli vaxt keçməsinə baxmayaraq mənim başım uşaqlara qarışdı, oynadım və sonra gördüm ki, mübarək əllərini mənim çiyinlərimə qoydu və soruşdu ki, sən mən dediyimi yerinə yetirdinmi? Mən dərhal qalxıb o işi yerinə yetirməyə qaçdım. Bəzən deyir, zövcələri məni danlayırdılar və sən ona çox üz verirsən deyirlər, amma Allah Resulü sallallahu aleyhi ve sellem nə deyirdi? Deyirdi ki, onu Allah unutturdu. Yəni Allah Resulü sallallahu aleyhi ve sellemdən belə bir şəfqət görürdü. Təbii ki, bu cür nümunələri gətirmək, bu minbərdən söyləmək çox asandır. Nədənsə o an gəldiyi zaman insan hirsini cülovlaya bilmir, şeytan hakim olur. Amma dəyərli qardaşlar, Allah Resulü sallallahu aleyhi ve sellem bu həyatı bizlər üçün bir nümunə olmalıdır. Daim bu nümunələri bir-birimizə xatırladaraq həyatımıza tətbiq etməyə çalışmalıyıq. Məsələn, Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin sayəsində neçə daş qəbli insanlar qəlbləri yumşalmışdı. Bizim dövrümüzdə olduğu kimi məscidlər belə gözəl deyildi. Məscidin tavanı yox idi. Döşəməsində belə gözəl xalça yox idi. Torpağın üzərində namaz qılırdılar. Bir Yahudi məscidə, bir bədəvi bir məscidə daxil olur. Bir bədəvi bilir işdə, çöldə yaşayan bir insandır. Yəni, şəhər xalqından fərqli olaraq çöldə yaşayan bir insan bir ehtiyacı olduğu zaman öz çadırının bir kənarında ehtiyacını görərdi və məsciddə də məscidin bir kənarına çəkilərək kiçik dəstəmazını pozur. Sahabə bunu gördüyü zaman dərhal ona tərəf qaçır və onu danlamağa başlayır. Amma Peyğəmbərimiz sallallahu aleyhi ve sellem dəyimin ona toxunmayın, qoyun işini görsün deyir. Və sahabənin birinə tapşırır ki, get bir su gətir, onun üzərinə tök. Həmin bədəvinin yanına çağırır. Bura Allahın məscididir. Burada yalnız ibadət olunar, dualar edilər. Ana şəfqəti kimi ona yanaşır, gözəl bir üslubda onu başa salır. Birazdan sonra o gedir, dəstəmazını alır, namaz qılmağa başlayır. Namazın sonunda yüksək bir səslə dua edir və Peyğəmbərimiz onun duasına şahid olur. Ya Rəbbi, məni və Muhammədi bağışla, başqa heç kimi bağışlama. Allah Resulü bunu eşitdikdə Allahın rəhmətini daraltdın, Allahın rəhmətini daraltdın deyir. O rəhmət sənə də yetər, mənə də yetər, buradakı qardaşlarımıza yetər, bütün aləmlərə yetər deyir. Həqiqətən də bu cür hadisələr olmasa da, amma buna bənzər hadisələr qarşımıza çox çıxır. Belə olduğu zaman, dəyərli qardaşlar, bu nümunələri bir-birimizə xatırlatmalıyıq və bir-birimizə Allahdan səbir diləməyə çalışmalıyıq. Muaviyə bin Hakəm adlı bir sahabə özü rəvayət edir, deyir ki, Allah Resulü sallallahu aleyhi ve sellemdən bir hədis eşitdim. Bir müsəlmanın digər müsəlmanın üzərində haqlarından biri də asqırdığı zaman Elhamdülillah deyərsə, Yerhamukallah deməsidir. Və deyir, bir toplu halda namaz qılarkən, cemaat namazı qılarkən birdən sahabelərdən biri asqırdı və yeni öyrəndiyi bir hədisdir. Tətbiq edəcək, dərhal Yerhamukallah deyir. Namaz bitəndən sonra bütün sahabə ona tərəf dönür və təəccüblü, qəzəbli bir şəkildə baxır. O da sanki doğru bir iş görmüş kimi, yəni belə bir reaksiya verir. Amma Allah Resulü sallallahu aleyhi ve sellem onun yanına çağırır. Onu incitmədən, sən belə iş gördün amma səhv elədin,
qırmadan, çobu söz demədən deyir ki, namaz Allaha edilən xüsusi bir ibadətdir. Bu ibadət zamanı dünyəvi işlər görmək olmaz. Etdiyin söz, dediyin söz doğrudur, amma yer doğru deyildir. Həqiqətən də o anda ona qarşı edilən o reaksiya həqiqətən Peyğəmbərimiz s.ə.v tərəfindən necə gözəl bir reaksiyadır. Eyni hallarla biz də qarşılaşırıq, amma nədənsə o mərhəməti, şəfqəti tez unuduruq. Əgər bir insan mərhəməti həyatının mərkəzinə qoyarsa, ayıbları örtən, qüsurları örtən olar. İnsan adətən qüsurları araşdıran olur. Nə üçün? Çünki həyatının mərkəzində mərhəmət yoxdur. Amma Allahın adlarından biri nədir? Səttarul uyub. Ayıbları, qüsurları örtəndir. Rəbbimiz bu şeyi sevmədiyi kimi, hansı ki bizim gizlimizdən də xəbərdardır, açığa vurduqlarımızdan da. Elə gizlinlərimiz var ki, açığa vurarsa, biz həqiqətən rəzil olarıq. Amma Rəbbimiz bunu sevmir və edənləri də sevmir. Allah bütün qullarına qarşı çox mərhəmətli, dəyərli qardaşlar. Bir gün bir qadın məscidə daxil olur, uzağında bir uşaq, yanında, sağ yanında bir uşağı, sol yanında bir uşağı və o qadına bir nəfər xurma sədəq edir. O da xurmanı 3 yerə bölür, bir hissəsini yanındakı, sağ yanındakına, digər hissəsini sol yanındakına və üstə birini də ağzında çeynəyərək uzağındakı körpəsinə verir. Yəni özünə heç bir şey saxlamır. Sahabə bu mənzərəni görür, Allah Rasulü deyir ki, o qadında siz nə gördünüz? Sahabə deyir ki, mərhəmət gördük ya Rasulullah. O qadında gördüyünüz mərhəmətin qat-qat çoxunu Allah sizə cənnətdə bəxş edəcəkdir. Yəni, baxmayaq ki, qadın özünün də ehtiyacı vardı, ac idi, özünə heç bir şey saxlamadı, necə ki, ana şəfqəti, Allahın mərhəməti ondan da yüksəkdir Peyğəmbərimiz. Yəni, aramızda ən mərhəmətli insan varsa, Allahın şəfqəti, mərhəməti qarşısında çox azdır. Allah öz mərhəmətinin 100%-ni yer üzərinə indirmişdir. Həmçinin insan mərhəməti həyatının mərkəzinə qoyarsa, çobudluqdan, bədəvilikdən uzaq olar, həyatının mərkəzində incəlik və mədənilik olar. Hər zaman bu rəvayəti eşitmişik, dəyərli qardaş, hədisdə belə bir hədisi bir-birimizə danışırıq. Allah Rasulü sallallahu aleyhi və səlləm Məkkənin fəthi günü 10.000 nəfərlik bir orduyla Məkkəyə tərəf istiqamət alır. Birdən Allah Rasulü orduya deyir ki, bu tərəfə deyil, bu tərəfə istiqamət alın. Yəni, böyük bir ordunun istiqamətini dəyişir. Nə üçün? Çünki qarşıda bir it və balaları ilə bərabər var. Onlara ziyan gəlməsin deyə, onlara xəsarət dəyməsin deyə Peyğəmbərimiz böyük bir ordunun istiqamətini dəyişir. Bu hədisi hər birimiz bilirik və hər zaman bir-birimizə danışırıq, bilməyənlərin yanında danışmağa çalışırıq. Yəni, bilmədiyimiz bir şey deyildir. Amma nədənsə, dəyərli qardaşlar, o mərhəmətin lazım olduğu anda mərhəmətli ola bilmirik. Əgər ola bilsəydik, dəyərli qardaşlar, hələ Peyğəmbərimizin o heyvana qarşı etdiyi bir o mərhəmət. Amma biz, müsəlman qardaşlar, öz aramızda bəzən bir-birimizə kinli baxışlarımız, ədavətimiz, arxada edilən qeybətlər onu göstərir ki, bunları hesab aldığımız zaman görürük ki, həqiqətən bizim halımız necədir. Amma Allah Rasulü sallallahu aleyhi və səlləm hədisdə buyurur ki, iman etmədiksə cənnətə daxil ola bilməzsiniz. Bir-birinizi sevmədiksə də iman etmiş olmazsınız. Diqqət edin qardaşlar, bir-birinizi sevmədiksə də iman etmiş olmazsınız. Bunu hesaba çəkdikdə görürük ki, iman bizim qəlbimizdə hansı səviyyədədir. Rəbbim bu ayı özümüzə fürsət bilib, bu duyğularımızı daha da qabarda bilək, köç saldıra bilək. Rəbbim bu aydan həqiqətən də faydalı istifadə edərək mərhəməti, şəfqəti, sevgini qəlbimizə yerləşdirə bilməyə bizlərə yardım etsin. Amin.